Ermənistanın siyasi şousu davam edir. Nəqliyyat vasitələrini Laçın dövlət sərhədinin keçid məntəqəsində cəmləşdirməklə dırnaqarası humanitar böhran tamaşası quran İrəvan beynəlxalq ictimaiyyətin gözünə kül üfürməkdə davam edir. Azərbaycan Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi ərazilərə daşımalar üçün alternativ yollar, o cümlədən daha səmərəli Ağdam-Xankəndi yolunu təklif edib. Amma özünü qondarma rejimin təmsilçiləri adlandıran şəxslər bu yollardan istifadədən imtina ediblər. Demək ki, onların əsil problemi heç də humanitar problem deyil, məqsəd tamam başqadır. Ermənistan və qondarma rejimin əsil məqsədlərini studiyamızın qonağı, millət vəkili Cavanşir Feyziyevlə müzakirə edirik. Xoş gördük sizi, Cavanşir müəllim. Cavanşir müəllim, elə ilk öncə ondan başlayaq. Əgər doğrudan da Qarabağ ermənilərinin problemi humanitar problemdirsə, onda nəyə görə onlar məhz daha asan, daha səmərəli yoldan, yəni Xankəndi Ağdam yolundan imtina edirlər və qeyri-qanuni yoldan, Laçın yolundan keçməyi daha üstün tuturlar? Məqsədləri nədir? Əlbəttə, məqsəd aydındır. Məqsəd cəmi 2 həftə öncə Brüsseldə əldə olunmuş razılaşmanı boykot etməkdən ibarətdir. Həmin görüşmələrin nəticəsində sonunda Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin özünün bəyan etdiyi kimi həmin görüşdə Başnazir Paşinyanla prezident İlham Əliyev arasında Ağdam-Xankəndi yolundan istifadə olunması haqqında razılığa gəlinmişdi. Görünür ki, Paşinyan Ermənistana qayıtdıqdan sonra Ermənistanda bunun onlar üçün məqbul olmadığını bildirən siyasətçilər var, siyasi qüvvələr var və xüsusilə Qarabağ ərazisində yaşayan ermənilərin separatçı qurumları bunu məqbul hesab etmirlər. Çünki o zaman problem qalmır. Əgər Ağdam-Xankəndi yolu ilə bütün humanitar yüklər sərbəst şəkildə hərəkət edirlərsə, onlara göndərilən bütün humanitar yüklər sağ-salamat çatdırılırsa, təhlükəsiz şəraitdə çatdırılırsa, o zaman dünya ictimaiyyətinə müraciət etmək üçün daha heç bir əsas qalmır. Və bu əsasın bir dəfəlik aradan qalxması ermənilərin də Azərbaycana qarşı hər hansı bir iddialarına son qoymaq deməkdir. Ona görə də ermənilər növbəti dəfə əldə olunmuş razılığı boykot eləməklə yenidən münaqişənin mübahisəli tərəflərini qabartmağa çalışırlar. Və bu dəfə, əvvəlki dəfələrdən fərqli olaraq onlar beynəlxalq ictimaiyyətin diqqətini cəlb etməyə də çox böyük fəallıq göstərirlər. Məsələn, cəmin bir neçə gün öncə Avropa İttifaqının təhlükəsizlik və xarici məsələlər üzrə ali nümayəndəsi Josep Borrell demişdi ki, Ağdam-Xankəndi yolu istifadə oluna bilər, amma o heç də Laçın yoluna alternativ ola bilməz. Yəni, Josep Borrell bu ərazidə, bu bölgədə heç vaxt olmamış və bölgə haqqında, hətta münaqişənin tarixi və bugünkü durumu haqqında o qədər də məlumatı olmayan bir şəxsdir. Amma ondan cəmi bir neçə gün öncə Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin verdiyi bəyanatların əleyinə bəyanat verir. Bu isə o deməkdir ki, deməli Josep Borrell də Avropa Parlamentinin digər bir qrup nümayəndələri kimi erməni lobbisinin təsiri altındadır. Onlar da ermənilərin demək istədiklərini səsləndirirlər. Eləcə də Ermənistanda dislokasiya olunmuş Avropa ölkələrindən, Avropa İttifaqından göndərilmiş müşahidəçilərin bu yük maşınlarını müşahidə etməsi onu göstərir ki, onlar da qarşı durmanın dərinləşməsində maraqlıdırlar. Əslində, bu şounu yaratmaq bütün dünyaya güya Qarabağ ermənilərinin blokadada olduğunu göstərmək cəhdidir. Və eyni zamanda, onu da diqqət etdirmək lazımdır ki, eyni zamanda Qarabağdakı separatçı xuntanın rəhbərləri BMT-yə və bütün dünya dövlətlərinə müraciət edərək, təxminən eyni gündə müraciət edərək, güya dırnaq arası sağ qalmaq naminə müstəqilliyinin tanınmasını xahiş edir. Yəni, bütün bu hadisələrin üst-üstə düşməsi heç də təsadüf deyil. Bu, bir orkestr şəklində razılaşdırılmış, hamının özünün əvvəlcədən razılaşdırılmış yerdə və məqamda danışmağı Azərbaycana qarşı hansısa irad və təklif bildirməyi nəzərdə tutulan bir prosesdir. Senaridə qalmaq. Bəli, bu biz hazırlamış senari əsasında həyata keçirilən bir Azərbaycana qarşı qarayaxma kampaniyasıdır. Amma, baxın, Azərbaycan da Naxçıvan Muxtar Respublikası ilə əlaqələrini bərpa edə bilməyib bu günə qədər. Və 30 il ərzində əhalisi yarım milyona yaxın olan bir ərazimiz blokadadadır və bu
30 il ərzində nə Beynəlxalq Qırmızı Xaç Komitəsi, nə Avropa Parlamenti, nə Avropa İttifaqının Şurası heç kim bu barədə bir kəlmə belə çağırış etməyib. Və bugün də etmir. Əgər 20-25 min erməni üçün bu qədər təlaşa düşürlərsə, bu qədər müxtəlif ünvanlardan çoxsaylı müraciətlər dünya mediasına çıxırsa, bəs 460 mindən yuxarı əhalisi olan Naxçıvanın blokadada qalmasına necə göz yummaq olar? Və müharibədən artıq 3 ilə yaxın vaxt keçir. 9 noyabr bəyannaməsində nəzərdə tutulmuşdu ki, Azərbaycan qərb rayonlarının Naxçıvanla birləşdirən yol açılmalıdır, yəni Zəngəzur yolu açılmalıdır. Bugünə qədər də açılmayıb. Və bu yolla bağlı Ermənistana nə bir müraciət var, nə bir təzyiq var, nə hər hansı bir beynəlxalq platformada bu barədə məsələ qaldırılır. Demək ki, burada məsələ təkcə Ermənistanla bağlı deyil. Eyni zamanda Avropa strukturlarındakı qeyri-xristiyan dövlətlərinə qarşı münasibət də özünü göstərir. Təsadüfi deyil ki, istər Avropa Parlamentində, istər Amerika Kongresində səslənən bəzi çıxışlarda deputatlar açıq-aşkar xristiyan dindaşlarımıza yardım olmalıyıq deyə ictimai şəkildə belə çıxışlar edirlər. Və bu, dünyada tolerantlığı güya yayan, təbliğ edən dövlətlər üçün, onların siyasi xadimləri üçün bu çox utanç verici bir çıxışdır və utanç verici bir çağırışdır. Əgər 21-ci əsrdə insanları xristiyan və ya qeyri-xristiyan olmasına görə bölürüksə, o zaman biz hansı dünya birliyindən danışa bilərik? Azərbaycan tərəfdən və ümumiyyətlə, İslam dünyası tərəfindən heç vaxt belə çağırışlar olmayıb. Heç bir İslam dövlətinin parlamentində yəni qeyri-İslam ölkələrinə qarşı hansısa bir sanksiya tələb etmək və yaxud da hansısa bir sıxışdırmalar tətbiq etmək kimi çağırışlar heç vaxt eşidilməyibdir. Bu ancaq elə Avropa parlamentində, Avropa ölkələrinin ayrı-ayrı dövlətlərində, məsələn İsveçdə, Norveçdə, şimal ölkələrində əsasən Fransada və bu köməyi güya ermənilərə edəcəkləri köməyi əsaslandırmaq üçün onlar xristiyan dinində həmrəy olduqlarını önə çəkirlər. Bu isə birbaşa əlbəttə Avropanın və Avropa dövlətlərinin ayrı-ayrılıqda apardığı siyasəti, ən azından bəyan etdikləri siyasətə və o prinsiplərə ziddir. Cavanşir müəllim, ola bilərmi ki, Xankəndi Ağdam yolundan imtina etmələrinin səbəbi məhz o xuntanın həm də qeyri-qanuni yüklər daşımasıdır? Çünki onlar əgər sərhəd nəzarət məntəqəsindən keçəcəklərsə, olan Azərbaycan təklif elədiyi yoldan keçərkən, onda onların yükləri yoxlanmalıdır. Ola bilərmi ki, bu imtina etmənin səbəbi də məhz o qeyri-qanuni yüklərin daşınmasıdır? Əlbəttə, hər iki tərəfin öz argumentləri var. Sadəcə Azərbaycan tərəfi bu argumentləri açıq-aşkar bildirir. Erbən tərəfi isə onu gizlədir. Bizim argumentlarımız ondan ibarətdir ki, Laçın yolunda açılmış buraxılış məntəqəsi o kiçik həcimli, yalnız Azərbaycan arasında yaşayan erməni vətəndaşların Ermənistana gediş-gəlişini təmin etmək və eyni zamanda humanitar Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən daşınan humanitar yardımların keçirilməsi üçün istifadə oluna bilər. Lakin biz müşahidə edirik ki, bizim hüquq mühafizə orqanları həmin ərazilərdə xidmət göstərən dövlət qurumları müşahidə edirlər ki, hətta Beynəlxalq Qırmızı Xaç Komitəsinin avtomobillərindən belə şübhəli materialların daşınması ehtimal olunur. Ona görə də Azərbaycan tərəfi tələb edir ki, digər yoldan, Ağdam-Xankəndi yolundan istifadə etməklə, bu yol daha qısadır, bu yol daha ucuz başa gəlir dəyər baxımından və orada Azərbaycan-Ermənistan sərhədini keçərkən yüklərin texnoloji vasitələrlə yoxlanmaq imkanı var. Və ona görə də ermənilər bu yoldan imtina edirlər. Amma Azərbaycan dəfələrlə deyib, hətta müharibə bitən kimi dərhal Azərbaycan-Qarabağ arasında yaşayan ermənilərə humanitar yardım göstərməyə hazır olduğunu da bildirdi. Amma o bir qrup separatçı siyasətbazların girovuna çevrilmiş Qarabağ erməniləri özləri istəmədən bu yardımdan məhrum oldular. Əvəzində həmin ərazidə nə baş verir? Erməni sosial şəbəkələrində yayılan məlumatlara görə hətta Qarabağın ərazisində istehsal olunan mallar 3 qat artıq qiymətinə satılır və vətəndaşlar
o yalancı, sahte özünü prezident elan etmiş Araik Aratunyan'a iratlarını bildirirler ki bu malları sen alırsan mesela 200 drama, niye 900 drama sattırırsan? Çünkü orada kıymetler Araik Aratunyan'ın ofisi tarafından təyin olunub her bir məhsul için. Ve bu məhsulları vatandaşlar gösterirler ki 200-250 drama alındığı halde Araik Aratunyan'ın ofisi ona 900 dram kıymet koyup, yani bu hem de suni yaradılmış kıtlık probleminden suyu istifade ederek bir daha varlanmaktı. Hemen Girov'da sakladıkları ahalinin hesabına Xunta'nın varlanması demekti. Ve bütün bunlar hem özlerinin şahsi menafiye bakımından hem beynalxalq arenada Azerbaycan'ın imicine xalal getirmek bakımından Ermənistan siyasetçileri bu yolu, bu iftira yolunu məqbul sayırlar. Cavanşir müəllim, siz de qeyd elədiniz, prosesdə yenidən qərbin riyakarlığının şahidi oluruq. Yəni hətta onlar bu maşın karvanını hərbi konvoy kimi müşahidə etdiyini də görürük biz kadrlardan. Ümumiyyətlə Avropa İttifaqı bir tərəfdən Cənubi Qafqazda sülhün olmasına çağırır. Digər tərəfdən isə bu qıcıqlandırıcı addımlarla sülhə əngəl törədir. Ümumiyyətlə qərbin məqsədləri nədir? Yəni siz bir məqsədini qeyd elədiniz ki, məs müsəlman qeyri-tolerant addımlar atdılar. Digər məqsədləri nədir? Nəyə görə məs özlərindən kilometrlərlə aralıda olan Cənubi Qafqazda hər bir proses onları bu qədər narahat edir? Ümumiyyətlə, Qərb dünyasının, Qərb siyasətinin dünyanın başqa bölgələrinə müdaxiləsi heç zaman bir mənalı argumentlərlə əsaslandırılmayıb. O cümlədən Cənubi Qafqaza müdaxiləsi. Cənubi Qafqazda bugün yox, hələ 100 il əvvəldə müxtəlif maraqlar toqquşurdu. O zaman Çar Rusiyasının ləğv olunması ərəfəsində də dünyanın müxtəlif ölkələrinin hərbi hissələri Cənubi Qafqazda yerləşmişdi, İranda yerləşmişdi və bu əraziləri öz aralarında bölüşdürmək istəyirdilər. Sonradan Sovet İttifaqının yaranması, bu əraziləri işğal etməsi onların bu fikirdən daşındırdı. Və Sovet İttifaqı dağıldıqdan sonra yenidən Qərb, Avropa bu bölgədə, Cənubi Qafqaz bölgəsində fəallaşmağı öz qarşısına məqsəd qoyub. Amma fərq ondadır ki, bu fəallaşma hansısa səmimi yardım, səmimi dəstək müqabilində deyil. Burada yerləşən ölkələri özündən asılı vəziyyətə salmaq yolu ilə edilir. Və Azərbaycan bunu başa düşdüyündən heç zaman buna imkan vermir. Baxın, Ermənistanda Avropa İttifaqının güya mülki adlanan, amma əslində keçmiş hərbiçilərdən ibarət müşahidə missiyası var. Azərbaycan o missiyanı öz ərazilərinə bıraxmadı. Azərbaycan öz qurduğu, öz apardığı siyaseti özü müəyyən edir. Ermənistana karşı da olsa İranla, ya Gürcistanla, ya Türkiye ile, ya dünyanın başka ölkələrlə. Ermənistan isə başka ölkələrdən məsləhətlər alaraq öz addımını atır. Ona görə də burada zəif həlqə Ermənistandır. Və ona görə Avropa İttifaqı, eləcə də bu ittifaqa daxil olan dövlətlərin bəziləri Ermənistandan istifadə etməklə bu bölgədə öz təsirini artırmağa çalışırlar. Bugün Azərbaycanın siyasətinə təsir edə bilməyəcəyini anlayaraq, ən zəif ölkə olan Ermənistandan yapışıblar və ona güya dəstək vermək istəyirlər. Amma əslində bu münaqişəni uzatmaqla Ermənistanı, Ermənistanın hansısa bir inkişaf meyllərinin meydana gəlməsini ləng edirlər və o insanların yaşayış şəraitinin yaxşılaşmasının qarşısını alırlar. Eləcə də Azərbaycan ərazisində yaşayan ermənilərin bu vəziyyətdə, bu səfil vəziyyətində 10 illərlə daha sonraki müddətdə yaşamasını təmin etmiş olurlar. Azərbaycan isə tamam bunların əksini deyir. Gəlin sülh müqaviləsi imzalayaq, yolları açaq, qarşılıqlı ticarətlə məşğul olaq, bütün insanlar bir-biri ilə təmasda olsun, yenə əvvəlki kimi Azərbaycanlılar Ermənistandakı öz evlərinə qayıtsın, Azərbaycanda yaşayan ermənilər öz evlərində, öz kəndlərində Azərbaycan vətəndaşı kimi yaşamağa və Azərbaycan vətəndaşına verilən hüquqlardan, imtiyazlardan istifadə etməyə davam etsin. Bu çox sadə, anlaşıqlı və beynəlxalq prinsiplərə, beynəlxalq hüquq normalarına uyğun olan bir yanaşmadır. Amma Ermənistanın siyasətində bu ardıcıllığı biz görmürük. Bir gün İranın diktəsi ilə Ermənistan hansısa iddianı irəli sürür. Başqa bir gün Fransanın diktəsi ilə, başqa bir gün Rusiyanın diktəsi ilə. Ona görə də Ermənistan nəinki özünü, özünü bu fərqli güclərdən asılı vəziyyətə salmaqla bərabər eyni zamanda bölgəmizi, Cənubi Qafqazı da həmin güclərin təsirinə məruz qoyur. Və bunun qarşısını almaq üçün Ermənistan
Azərbaycanın bütün tələblərini yerinə yetirməlidir və Azərbaycanla Türkiyə ilə sərhədlərin açılmasından sonra Ermənistan bölgənin maraqlarına uyğun olan siyasət aparmalıdır. Və bunu etməyəcəyi təqdirdə Ermənistanın dalan vəziyyətində qalması davam edəcək və bunun Azərbaycanın gələcək inkişafına o qədər də böyük təsiri olmayacaq. Çünki biz 30 il ərzində onsuz da Naxçıvan blokadada ola-ola 20% torpağımız işğal altında ola Azərbaycan iqtisadiyyatı daim yüksələn xəttlə inkişaf edib və indi torpaqlar azad olundan sonra bu daha yüksək templə inkişaf edəcək. Burada yenə də sonda əgər razılığa gəlməzlərsə və bu riyakarlıqdan əl çəkməsələr sonda yenə də əziyyət çəkən ermənilər olacaq. Həm Ermənistan ermənləri, həm Azərbaycanda yaşayan ermənilər. Aha. Deməli, Qırmızı Xaç Komitəsindən danışaq. Ümumiyyətlə, 4000 Azərbaycanlının taliyi bugünə kimi naməlumdur. Amma onların taliyi Qızıl Xaç Komitəsini o qədər də maraqlandırmır. Amma ermənilərə görür ki, yaxından kömək eləməyə çalışırlar. Hətta siz qeyd elədiniz ki, keçən maşınların bəzilərində hətta qeyri-qanuni yüklər də daşıyırlar. Beləliklə, Ermənistana kömək edirlər və yaxud qanunsuz xuntaya kömək eləməyə çalışırlar. Bugünə kimi Xankəndidə yerləşən Qızıl Xaç Komitəsinin ofisi Ermənistandakı ofisə tabi idi. Amma Azərbaycan təklif edir ki, Xankəndidə yerləşən ofisi Bakıya tabi olmalıdır. Buna münasibətinizi öyrənmək istəyirəm. Bu çox məntiqli yanaşmadır. Çünki Ermənistan baş nazirin qismində Qarabağ Azərbaycanın tərkib hissəsi kimi, ayrılmaz hissəsi kimi qəbul edir. Və bunu bəyan edib açıq şəkildə və dəfələrlə bəyan edib. Belə olan halda Xankəndidə yerləşən Beynəlxalq Qızıl Xaç Komitəsinin ofisi bütün məntiq ilə Azərbaycanda, yəni Bakıda yerləşən ofislərinin bir filialı kimi fəaliyyət göstərməlidir. Yəni birbaşa Bakıda yerləşən Qızıl Xaç Komitəsinin ofisinə tabi olmalıdır. Burada isə bu da eyni yenə də Azərbaycan ermənilərini Azərbaycanla təmasdan, Azərbaycan hakimiyyəti ilə hər hansı bir təmasdan ayırmaq cəhdidir. Və Azərbaycan ərazisində yerləşən Azərbaycan vətəndaşları hesab olunan erməniləri Ermənistandakı ofislə əlaqələndirirlər. Bu birbaşa sözsüz Azərbaycanın maraqlarına ziddir. Azərbaycanda separatizmi dəstəkləməkdir. Azərbaycan vətəndaşları olan erməniləri öz dövlətinə qarşı çıxartmaq deməkdir. Və ona görə də Azərbaycan buna öz etirazını bildirir. Əgər belə davam etsə, bir gün Azərbaycan ümumiyyətlə Beynəlxalq Qırmızı Xaç Komitəsinin fəaliyyətini qadağan edə bilər ölkədə. Bu, bizim ölkənin suveren hüququdur. Və ölkə ərazisində hansı yollardan istifadə etməyi, hansı məqsədlə, hansı istiqamətlərdən hərəkət etməyi Azərbaycan dövləti müəyyən edə bilər. Bunu nə Qırmızı Xaç, nə Ermənistanda yerləşən Avropa İttifaqının müşahidə missiyası, onların belə bir səlahiyyəti yoxdur. Ona görə də Azərbaycan öz haqlı tələbini qoyub, Beynəlxalq Qızıl Xaç Komitəsi və onun kimi digər çoxsaylı beynəlxalq humanitar təşkilatlar adətən bir qayda olaraq onların sıralarında ayrı-ayrı dövlətlərin maraqlarına xidmət edən xüsusi xidmət işçiləri, agentləri olur. Və onlar burada ərazidə topladığı məlumatları öz dövlətlərinin, vətəndaşı olduğu dövlətin xüsusi xidmət orqanlarına satırlar. Mən beynəlxalq humanitar təşkilatda bir müddət çalışmışam tərcüməçi kimi və bunun şahidi olmuşam Azərbaycandan. Fransalı vətəndaşların həmin beynəlxalq humanitar təşkilat çərçivəsində çalışan Fransalı vətəndaşların Azərbaycandan deportasiya olunduğunu şahid olmuşam. Və ona görə çox yaxşı bilirəm ki, Beynəlxalq Qırmızı Xaç Komitəsində çalışanların da arasında mütləq hansısa ölkələrin casusları var. Və onların məqsədi heç də Qarabağda yaşayan ermənilərə yardım etmək deyil. Onların məqsədi bölgədəki vəziyyəti ətraflı öyrənərək öz xüsusi xidmət orqanlarına məruz etmək və daha sonra Azərbaycana qarşı və yaxud elə Ermənistanın özünə qarşı, bölgədəki digər dövlətlərə qarşı hansısa bir planların qurulmasında bu məlumatlardan istifadə etmək. Və bunu başa düşərək, şübhəsiz Azərbaycan hüquq mühafizə orqanları, dövlət qurumları, Azərbaycan dövlət rəhbərliyi buna heç cür yol verə bilməz. Ona görə də bizim tələblərimiz çox aydın, konkret və öz ünvanına yönəldilmiş tələblərdir. Təşəkkür edirəm Cavanşir, mənim çox sağ olun. Çox sağ olun. Qonağım millət vəkili Cavanşir Feyziyev idi. Biz Ermənistanın davam edən şousundan və qərbin riyakarlığından danışırdıq. Görüşənədək.